Paris yay Olimpiya oyunlarında çıxış edən Azərbaycan yığması vətənə qayıtdı. Çox böyük qürur və şərəfdir bizim üçün. Həqiqətən də bu çox böyük bir nailiyyətdir. Kursk döyüşləri davam edir. Ukrayna ordusunun vilayətin 28 yaşayış məntəqəsini nəzarətə götürdüyü açıqlandı. İsrail ordusu Qəzzaya yeni zərbələr endirdi. 35 nəfər həyatını itirdi. Kaliforniyada meteorit yağışı müşahidə edildi. Milyonlarla mərcan koloniyasını birləşdirən böyük səddə temperatur maksimuma çatdı. Salam, efirdə TV Xəbər studiyada Aydın İsmayılovdur. Paris yay Olimpiya oyunlarında çıxış edən Azərbaycan idmançıları vətənə qayıdıblar. Nümayəndə heyətimizi gətirən təyyarə gecə saatlarında Heydər Əliyev adına beynəlxalq hava limanına eniş edib. Xatırladaq ki, Azərbaycan yay Olimpiya oyunlarında 15 idman növü üzrə 48 idmançı ilə təmsil olub. İkisi qızıl, ikisi gümüş, üçü bürüncü olmaqla ümumilikdə 7 medal qazanaraq sıralamada 30-cu yerdə qərarlaşıb. Azərbaycan komandasının heyətində cidoçular Hidayət Heydərov və Zəlim Kotsayev Olimpiya çempionu olublar. Taekwondoçu Qaşır Maqamedov və boksçu Alfonso Dominiqez gümüş, Yunan Roma güləşçi Həsrət Cəfərov, sərbəst güləşçilər Maqamedxan Maqamedov və Georgi Meşvəldəşvili isə bürünc medala sahib çıxıblar. Olimpiya oyunlarında Azərbaycan bayrağını dalğalandırdığım üçün fəxr edirəm. Təəssüratlarım çox yaxşıdır. Təbii ki, qızıl medal qazanmaq istəyirdim, amma gümüş mükafatda pis nəticə deyil. Federasiya bu idman növünün inkişafı üçün əlindən gələni edir. İnanıram ki, taekwondo Azərbaycanda ən populyar idman növlərindən biri olacaq. İdman mənim həyatımdır. Çoxdandır taekwondoda olimpiya medalımız yox idi. Şükürlər olsun ki, bunu məhz mən bacardım. 10 ilə yaxındır buradayım. Olimpiya oyunlarında Azərbaycan bayrağını dalğalandırdığım üçün fəxr edirəm. Azərbaycan xalqı mənə çox inandı. Azərbaycanı təmsil etmək böyük istəyir. Sizin dəstəyiniz sayəsində bura kimi gəldim. Bu ölkə mənə çox inandı və bunun qarşılığında medal qazandı. Hər birinizə minnətdarım. Burada iştirak edən hər kəsə öz təşəkkürümü bildirirəm. Həqiqətən də görürsünüz necə gözəl sevincdən qarşılayırlar bizləri. Hər kəsə çox sağ ol deyirəm. Olimpiyadada Azərbaycanı təmsil etmək necə bilirsiniz? Çox böyük qürur və şərəfdir bizim üçün. Həqiqətən də bu çox böyük bir nailiyyətdir mənim üçün. Olimpiya oyunlarında dünyanın ən yaxşı idmançıları iştirak edir və biz çox qürur duyuruq ki, Azərbaycanı belə bir möhtəbər böyük bir yarışda təmsil edirik. Bizim üçün ən dəyərli olan Mehriban xanımın bizə sosial şəbəkəsində işarələməsi idi ki, bizi təbrik elədi. Yəni o bizim çıxışımızdan razıdır və bu bizim üçün çox böyük qürur hissidir. İTV Xəbərə baxırsınız. Ukrayna ordusu Rusiyanın Kursk vilayətində 28 yaşayış məntəqəsini nəzarət altına götürüb. Bu barədə Kursk vilayətinin qubernatoru vəzifəsini icra edən Aleksandr Smirnov məlumat paylaşıb. Ukrayna prezidenti Volodimir Zelenski Ali Baş Komandanın qərargahının iclasını keçirib. İclas zamanı Kurskdakı vəziyyət müzakirə olunub və göstərişlər verilib. Ukrayna Silahlı Qüvvələrinin Baş Komandanı Aleksandr Sırski Kurskun neçə kvadrat kilometr ərazisinin Ukrayna hərbçilərinin nəzarətində olduğunu bildirib. Qeyd edək ki, Kurskda bir həftədən çoxdur ki, döyüşlər gedir. Rəsmi statistikaya əsasən 120 min sakin təxliyə olunub. İsrail qüvvələri Qəzza zolağının müxtəlif nöqtələrinə hava zərbələri indirib. Nəticədə 24-ü Xan Yunisdə olmaqla 35 nəfər həyatını itirib, çoxlu sayda insan yaralanıb. Bu arada 5 ölkə Qəzzada atəşkəslə bağlı çağırış edib. Amerika Birləşmiş Ştatları, Birləşmiş Krallıq, Fransa, Almaniya və İtaliya Qəzza zolağında atəşkəsin ən qısa zamanda təmin edilməsini səsləyən ortaq bəyanat yayıblar. Dünyada qaynar müharibə ocaqları ilə yanaşı soyuq müharibə də davam edir. Bir neçə aydır Şimali Koreya ilə Cənubi Koreya arasında zibil müharibəsi davam edir. Dünya mediası yazır ki, Pxenyan asanlıqla bioloji silahlardan istifadə edə bilər. Məsələ ciddi narahatlığa səbəb olub. Bəs iki Koreyanın tullantı müharibəsi nə ilə nəticələnə bilər? İki qonşu ölkə arasında tullantılı hava şarı böhranı davam edir. Şimali Koreya bir müddət sonra cənub qonşusuna yenidən tullantı dolu şarlar göndərməyə başlayıb. Cənubi Koreya Şimali Koreyanın sərhəddən içərisi tullantı dolu təxminən 240 şar göndərdiyini açıqlayıb. Onların bir hissəsinin paytaxt Seulu əhatə edən
G12 bölgesine düştüğü bildirilib. 3 ay ərzində Şimali Koreyanın Cənubi Koreyaya təxminən 3600-dən çox şar göndərdiyi deyilir. Tullantılı şar böhranı iki ölkə arasında gərginliyi bir qədər də artırıb. Bunun fonunda Cənubi Koreya müdafiə mövqeyini gücləndirmək üçün Amerika Birləşmiş Ştatları ilə 10 günlük təlimə başlayır. Avqustun 19-da start götürəcək 20 qiyaslı hərbi təlimlər avqustun 29-da dək davam edəcək. Bu təlim güclü müdafiə duruşunun saxlanılması üçün həlləci elementdir. Hərbiçilər Şimali Koreyanın təhdidlərinə dərhal güclü şəkildə və sona qədər cavab vermək üçün mövqeylərini möhkəm saxlayırlar. Bu təlimlər Koreya Xalq Demokratik Respublikasının artan raket təhdidləri, kiber hücumlar və son silahlı münaqişələrdən çıxarılmış dərslər də daxil olmaqla bütün sahələr üzrə real təhlükələrə qarşı yönəlib. Birləşmiş Millətlər Təşkilatının komandanlığına üzv olan bir neçə dövlət də bu təlimə hərbi personal qatacaq. Şimali Koreya, Amerika Birləşmiş Ştatları və Cənubi Koreya arasında keçirilən birgə hərbi təlimləri işğal üçün birləşmişini xarakterizə edir. Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında 4.4 bal gücündə zəlzələ qeydə alınıb. Bu barədə Amerika Birləşmiş Ştatları Geoloji Xidməti məlumat verdi. Bildirilib ki, yeraltı təkanlarının episentri Los Angeles-dən 6.6 km şimal-şərqdə yerləşib. İlkin məlumata görə dağıntı və xəsarət alan yoxdur. Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında təbiət hadisəsi ilə yanaşı astronomik hadisə də baş verib. Söhbət meteorit yağışından gedir. Qeyri-adi gözəlliyi ilə seçilən bu hadisədən kadrları şərhsiz təqdim edirik. Yunanistanda başlayan güclü meşə yanğını nəzarətə götürülüb. Evlərini tərk etmək məcburiyyətində qalan sakinlər Olimpiya stadionunda məskunlaşıblar. Tüstüdən boğulan bir nəfər həyatını itirib, 15 nəfər isə xəstəxanalara yerləşdirilib. Hadisə yerinə 700-dən çox yanğı söndürən 152 xüsusi texnika və 30-a yaxın təyyarə cəlb edilib. Yanğı söndürənlərin işinə güclü külək mane olur. Qeyd edək ki, ölkədə havanın temperaturunun 40 dərəcəyə çatdığı bildirilib. Bu da o deməkdir ki, yeni meşə yanğınlarının ehtimalı qalmaqdadır. Temperatur artdıqca bu ehtimalların sayı da çoxalacaq. İqlim dəyişikliyi ekosistemin korlanmasına, nəticədə meşə yanğınlarına səbəb olur. Temperatur fərqi quru ilə yanaşı okeanlara da öz təsirini göstərir. Avstraliya sahillərindəki böyük sədd rifi də yavaş-yavaş bu dəyişiklikdən öz nəsibini alır. Mərcan koloniyalarını özündə birləşdirən böyük sədd rifində ağarma prosesi davam edir. Alimlər prosesi qlobal istiləşmə ilə əlaqələndirirlər. Mərcanlar arasında davam edən bu halların onların məhvinə səbəb ola biləcəyi də bildirilib. Bənövşəyi zolaqlara nəzər salaq. Bu zolaqlar termal gərginliyi göstərir. Həmçinin bununla biz mərcan dənizinin dövrə görə temperatur fərqini müəyyən edə bilirik. Məsələn, bu mərcan üzərindəki zolaq 2018-ci ilə aiddir. Böyük sədd rifindəki araşdırmalar əsasən 1618-1995-ci illər arasında dəniz səthinin temperaturunun öyrənilməsinə yönəlib. Həmin illərlə müqayisədə hazırda mərcan dənizinin temperaturunun nisbətən artdığı müəyyən olunub. Corals are perfect ocean sensors. Mərcanlar mükəmməl okean sensorlarıdır. Onları suyun temperaturunu ölçən texnikalarla, alətlərlə müqayisə edə bilərik. Çünki yüz illərlə bu canlılar okeanda yaşayır və suda baş verən prosesləri qeyd edə bilir. Mərcan rifləri dəniz canlılarını dalğa və fırtınalardan qoruyan təbii bariyer rolunda oynayır. Gələcəkdə bu təbii sədd məhv olarsa, alternativ olaraq süni dəniz divarlarından istifadə edilə bilər. İqlim dəyişikliyinin ölkəmizə elə də təsiri olmasa da, ancaq avqust ayına xarakterik olan bir
hava yaşayırıq. Günün isti saatlarında dayanacaqda avtobus gözləmək. Çoxuna tanış olan bu mənzərə bəzən əzab kimidir. Avtobusun gec gəlməyi bir yandan, üstəlik günəşdən qorunmaq üçün pavilyonun olmaması sərnişinə əlavə çətinlik yaradır. Paytaxtdakı pavilyonsuz dayanacaqlardan danışacaq. Hansı ərazilərdə bu tipli dayanacaq quraşdırılmalıdır? Sujetdə bu barədə danışırıq. Adları var, özləri isə yoxdur. Sözü gedən avtobus dayanacaqlarının yerində sadəcə dayanacaq nişanları var. Bu haldan sərnişinlər də heç də razı deyil. Dayanacaqların olmaması sərnişinlərin istidə günəş şüaları altında qalması ilə nəticələnirsə, külək və yağışlı havada isə daha çətin vəziyyətlə üzləşməsinə səbəb olur. İsti havada xüsusilə də gözləmək çətin olur. Qış aylarında da daha çətin olacaq, xüsusilə də yağışlı və qarlı havalarda. Olsa daha yaxşı olardı. Astanovka olmadığı üçün məncə sərnişinlər də yolu səhv salır. Harada düşəcəyimi bilmədim məsələn. Astanovka olmağı yaxşıdır da ki, yağış yağmasın, gün düşməsin. Belə gün dayanmışıq, yəni yaxşı olardı. Bəli, astanovkanın olması yaxşı olar. Başımıza gün düşür və ya da yağışlı havada islanırıq. Olsa əla olar. Bəs görəsən, avtobus dayanacaqlarının bəzi ərazilərdə quraşdırılmaması nə ilə bağlıdır? O qədər də çətin görünməyən bu məsələnin həll olunmasına gəlincə... Avtomobil yollarının kənarında salınan səkilər çox dardır. Ümumiyyətlə, orada nə piyada keçidinə imkan var, nə də ki, həmin o dayanacağın quraşdırılmasına imkan var. Və dayanacaqlarla bağlı da 2015-ci ildə standart qəbul olunub, standartda göstərilib ki, həmin dayanacaqların eni, uzunu nə qədər olmalıdır, hündürlüyü hansı səviyyədə olmalıdır, konstruksiyası nədən ibarət olmalıdır. Və ona görə də hər yerdə düşünürəm dayanacağı quraşdırmaq mümkün deyil. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə də müraciət etdik. Qurumdan bildirildi ki, dayanacaq və dayanacaq nişanları yol və səkilərin infrastrukturlarına uyğun şəkildə quraşdırılır. Dayanacaq və nişanların quraşdırılması əhalinin səkilərdə gediş-gəlişinə uyğun şəkildə aparılır. Müəyyən küçə və prospektlərdə dayanacaq quraşdırılması mümkün olarsa, həmin ərazilər gələcəkdə dayanacaqla təmin ediləcək. Çinarə Muradova, Ülvi İsmailov, Səbinə Şükürova, İTV Xəbər. Şuşa türməsində illər öncə işgəncələrə məruz qalan əsirlər 30 il sonra yenidən bu məkanı ziyarət ediblər. Onlar yaşadığı dəhşətlərdən danışıblar. Bütün bunlar bugün saat 20 buraxılışımızda. Oktyabrın 1-də Milli Məclisə keçiriləcək seçkilərlə əlaqədar 109 saylı Qazax seçki dairəsində treninglərə başlanılıb. Komissiya üzvlərinə dairə barədə məlumat verilib. Bildirilib ki, seçki dairəsinin tərkibində 41 seçki məntəqəsi var. Dairə üzrə 48.034 nəfər seçici qeydə alınıb, bunlardan 348 nəfəri ilk dəfə səs verəcək. Məntəqələrin 10-unda web kameralar quraşdırılacaq. Daha sonra iştirakçılara səs vermə günü məntəqə seçki komissiyaları üzvlərinin rolu və vəzifələri, seçki prosesində müstəsna hallar, seçki bültenlərinin təsnifatı, səslərin hesablanması və yekun protokolun doldurulması, səs vermə prosesinə dair praktiki tapşırıqlarla bağlı məlumatlar verilib. Seminarımız 3 gün işini davam etdirəcək. Yəni burada hissə-hissə məntəqə seçki komissiyasının bütün üzvləri bu seminarda iştirak edirlər. Burada əsas
məqsəd məntəqə seçki komissiyası üzvlərinin maarifləndirilməsi, məntəqə seçki komissiyası sədri, katibi, üzvlərinin səs vermə günü üzərinə düşən vəzifələr, üzərinə düşən düzgün vəzifə bölgüsünün aparılması və səs vermə prosesinin düzgün şəkildə, seçki məcəlləsinin tələblərinə uyğun şəkildə məntəqə üzvlərinə izah edilməsidir. İyulun sonunda Bolqarıstan kurortlarının birində aşkar olunan sarkofag orijinaldır. Arxeologların sözlərinə görə zəngin ornamentləri ilə seçilən qədim əşya Roma İmperiyası dövrünə aiddir. Qeyd edək ki, eramızın 2-ci əsrinə aid sarkofag kurortda istirahat edən keçmiş polis əməkdaşının diqqətini çəkib. O, yerli polis şöbəsinə müraciət edib, iş prokurorluğa verilib. Hadisə ilə bağlı araşdırmalara başlanılıb, texnikanın köməyi ilə ağır artefakt saxlamaq üçün arxeologiya muzeyinə daşınıb. TV xəbərdən bu saata çatdıracağımız bunlardan ibarət idi. Sağ olun, salamat qalın.